bütün Azərbaycanın qeyrətli oğlanlarını, namuslu xanımlarını buradan salamlayıram və deyirəm. Bu Razi Nurullayev kimi deputatlar, bu bəzi jurnalistlər, Mir Şahin kimi, nə bilim, bu özü nədir o, Səidədir, kimdir, onu kimi. Bunlar nə yeyib içirlər ümumiyyətlə? Mənə çatmır da. Yəni siz özünüzü bu Azərbaycan xalqına qarşı düşmən gözündə görürsünüz, bu Azərbaycan xalqını özünüzün, yoxsa nə gözündə görürsünüz ki, mənə çatmır da. Onsuz da Razi Nurullayev, sən dövlətdən aldığını alırsan, dövlətin özünü güya partiya sədri kimi göstərirsən ki, güya sən müxalifət partiyasının bir sədrisən, amma heç bir zibil də deyilsən. Sənə bir dənə məsləhət edə bilərəm ki, onsuz da sizi Azərbaycan xalq olaraq tanıyır da, siz necə adamlarsınız, nəyə qulluq edirsiniz, hansı məktəbə qulluq edirsiniz. Bari bir balaca kişiliyiniz olsun, mənliyiniz olsun, şərəfiniz olsun ki, özünüzü pulla satmışsınız. Amma xalqı düşmən gözündə görməyin da. Bu xalqdan nə istəyirsiniz siz? Bu xalqdan nə verib ala bilmirsiniz? Bu xalq sənin kimi, şərəfsiz, bax sənin kimi yaxşı yaşamaq istəyir, uşaqlarının gələcəyini qurmaq istəyir, uşaqlarına gələcək vermək istəyir, özləri rahat yaşamaq istəyirlər. O nə sözdür ki, deyirsən, çıxıb deyirsən ki, minaların bu qədər çox olan vaxtı uşaq pulu vermək düzgün çıxmaz. Niyə şərəfsiz? Sən 300 min, 500 min pulu alıb, gedib özü Novxanıda orada burada ev tikdirəndə yaxşıdır bu cəmaatın pulunla. Cəmaat yaxşı yaşamaq üçün, bir balaca özünə dəstək almaq üçün pul istəyəndə pis adam olur. Mən bunu izah eləyə bilərsən. Vallahi bir dənə onu bilirəm ki, sizin nə şərəfiniz var, nə mənliyiniz var, nə də kişiliyiniz var.